Bu nədir Həsən xan? Budur sənin təriflədiyin atlar, bu təhqirdir. Hələ heç kim şahın elçini belə təhqir eləməyib. Bu nə qədalıqdır qoca köpək? Mənim ilxımda bunlardan yaxşı at yoxdur bəyəm? Xan, Allah şahiddir ki, yer üzündə bu atlardan yaxşısı yoxdur. Sən hələ cəsarət eləyib danışırsan da yaramaz, çəllat! Sənin ilxındakı gözəl atları yalnız miskin kör görməyə bilər. Çıxarın gözlərini. Yox, yox, yox! Atam gəlir çıxmadı axı. Narahat olma oğul. Görərsən, tezliklə sağ-salamat qayıdıb gələcək. Bax, darvaza açılır. İlahi! Alı kişi, alı kişi, sənə nə olur? Bu nə qandı belə, aman? Ata, ata! Allah köməyin olsun sənə kişi. Sənin qanın yerdə qalmayacaq, ata. Mən o cəlladığı, o zülümkərə öldürməyənə kimi sakit olmayacam. Oğlum, ürəyim zəifləyir. Apar məni buradan. Sənə deyiləsə sözüm var. Mənə zaf verilən adamların iniltisini, dolu qadınların, uşaqların ön körtüsünü eşidirəm. Onların intiqamını almalısan. Xalqın sevimlisi, aşıqçunun də vaxtı zindanda zəncirlənib. Onu azad elə. Yaxşı ata. Mən ölürəm oğlum. Sən onların intiqamını almalısan. Çınarlı kəndində Süleyman adında bir usta var. Dəmirçi Süleymana deyərsən ki, sən mənim oğlumsan. O sənə bir qılınç verəcək. İndi isə qaldır məni. Qoy, son dəfə bədənimi bizim bu çöllərin, dağların küləyi oxşasın, mənim oğlum. İndi isə məni atların yanına apar. Eşit məni, Həsən xan, oğlum Rövşən, səni bu atların dırnaqlar altında tapdalayanda məni xatırlayarsan. Ata!